Bugün Qafqaz Universiteti Mexanika Mühəndisliyi Laboratoriyaları binası istifadəyə verilib. Laboratoriyalar binası BP Azərbaycan şirkəti və Qafqaz Universitetinin birgə layihəsi çərçivəsində yaradılıb. Tədbir iştirakçıları əvvəlcə yeni laboratoriyalar binası ilə tanış oldular. Bildirildi ki, binada ümumilikdə Mexanika Mühəndisliyi Fakültəsi tərkibində 11 laboratoriya fəaliyyət göstərəcək. Laboratoriyalar ən müasir avadanlıqlar da təchiz olunub. Açılış mərasimində çıxış edən Qafqaz Universitetinin rektoru Ahmet Saniç ölkədə təhsilə göstərilən dövlət qayğısından danışdı. Dedi ki, bu laboratoriyalar BP Azərbaycan şirkəti ilə Qafqaz Universiteti arasında bağlanan memorandum əsasən qurulub. Binada universitetin tələbələrinə ölkə daxilində beynəlxalq standartlar səviyyəsində təhsil almağa şərait yaradılıb. BP-nin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gordon Birill isə dedi ki, layihə Qafqaz Universiteti ilə uğurlu tərəfdaşlığın davamıdır. Dedi ki, BP dünya səviyyəli yerli mütəxəssislərin və işçi qüvvəsinin yetişdirilməsi istiqamətində Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin və Təhsil Nazirliyinin göstərdiyi səylərə dəstək olmaq üçün sıx əməkdaşlıq edir. Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev də çıxış edərək laboratoriyaların istifadəyə verilməsini yüksək qiymətləndirdi. Prezident İlham Əliyevin təhsilə daim xüsusi önəm verdiyini vurğuladı. Dövlət başçısının qara qızılı insan kapitalını çevirək kəlamını xatırladaraq natiq təhsilin inkişafı üçün reallaşdırılan tədbirlərdən danışdı. Bildirdi ki, müasir tələblərə cavab verən yüksək ixtisaslı mütəxəssislərin hazırlanmasında laboratoriyaların əhəmiyyətli rolu olacaq. Təhsil nazirinin müavini Ceyhun Bayramov da bildirdi ki, laboratoriyalar ölkənin inkişafı üçün çox mühüm olan bir sıra ixtisas seçən tələbələrin bütün bilik və bacarıqlarını əldə etməsində faydalı bir tədris vəsaiti olacaq. Çıxış edən digər natiqlər də qeyd etdilər ki, laboratoriyalar Azərbaycanın iqtisadi inkişafına dəstək verəcək çox böyük bir sərmayədir. Qafqaz Universitetində bu laboratoriyaların qurulması mexanika mühəndisliyi yüksək səviyyədə inkişafında böyük rol oynayacaq. Ramin Qurban, Qurban Hüseynov, Nailə Babayeva xəbərlər.